Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu beğenmeyi, kanala abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Gəncə şəhərində yaşayan müğənni Rəhim Quliyev qəfildən ürək tutmasından dünyasını dəyişib. Baku Vesin bölgə müxbirinin verdiyi məlumata əsasən sənətçinin səhəti anidən pisləşib və həyatını itirib. Toğuz rayonunun Bozalqanlı kəndində ümumi sahəsi 80 kvadrat metr olan bir mərtəbəli evin yanar konstruksiyaları yanıb. Oxu24.com-un Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiyi məlumata görə yanğın zamanı bir nəfər yanıq xəsarət alıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Biz yeni vəziyyəti nəzərə alaraq Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasına da müsbət baxırıq. Bu münasibətlərin normallaşması üçün bizim hər hansısa xüsusi fikrimiz yoxdur. Reportun xəbərinə görə bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konfransında deyib. Türkiyə özü sərhədlərin nə zaman açılacağını müəyyən edə bilər, hər halda Azərbaycan tərəfindən hər hansısa mənfi rəy verilməyəcək. Hesab edirəm ki, bölgənin sabitliyi, davamlı sülh üçün bütün ölkələr arasında münasibətlər normal olmalıdır. Ermənistan-Azərbaycan sərhədinin açılmasından bəhs edirik. Ermənistan-Azərbaycan sərhədi açılırsa, Türkiyə-Ermənistan sərhədinin bağlı qalmasına ehtiyac qalmır. Əgər biz Zəngəzur koridorunu gerçəkləşdirmək istəyiriksə, təbii ki, Türkiyə-Ermənistan sərhədi də açılacaq. Ancaq bu, Türkiyənin öz qərarıdır. Azərbaycan tərəfindən bu məsələ ilə bağlı hər hansısa xüsusi fikir yoxdur. Bir də ki, Türkiyənin xeyrinə nə olacaqsa, bu bizim də xeyrimizdədir, dövlət başçısı qeyd edib. Amma bir neçə gün əvvəl eşitmişəm ki, indi onların müttəfiqləri Ermənistan ordusunu yenə də canlandırmaq istəyirlər, onları modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Müharibə başa çatıb. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax, bu yumruğu görəcək. Bu yerindədir və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu bitdi, yoxdur və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Biz heç vaxt imkan verməliyik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın. Yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər. Reportun xəbərinə görə bunu Prezident İlham Əliyev fevralın 25-də Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində şəhid ailələri və müharibə əlillərinə mənzillərin təqdim olunması mərasimində deyib. Biz bütün işlərə nəzarət edirik. Biz ordumuzu bundan sonra da gücləndirəcəyik. Yeni kontraktlar imzalanıb, ən müasir silahlar alınır. Artıq onlar gətirilir. Dünyada hansı müasir silah varsa, onlar da artıq kontraktlanıb və Azərbaycana gətiriləcək. Müharibə eyni zamanda ordunun gələcək təkmilləşdirilməsi məsələlərini də üzə çıxarıb. Aparılacaq islahatlar daha da çevik, daha da döyüşkən və döyüş qabiliyyəti yüksək olan ordunun yaranmasına gətirib çıxaracaq, dövlət başçısı bildirib. Amerika Birləşmiş Ştatlarının New York şəhərində yerləşən Birləşmiş Millətlər Təşkilatının baş qərargahının binası önündə Xocalı soyqırımı dəhşətlərinin yer aldığı fotolardan ibarət rəsim sərgisi təşkil olunacaq. Bu barədə reportun yerli bürosuna Azərbaycan-New York Assosiasiyasının sədri Ercan Yerdərəli məlumat verib. O bildirib ki, sərgidə soyqırım zamanı ermənilərin amansızlıqla qətlə yetirdiyi günahsız insanların Xocalı dəhşətlərinin əks olunduğu fotolar nümayiş etdiriləcək. Biz hər il BMT-nin qərargahı önündə Xocalı faciəsinin il dönümləri ilə əlaqədar aksiyalar keçiririk. Bu ildə əsrin ən böyük cinayətlərindən biri olan Xocalı faciəsinin səsi olacağıq. Eyni zamanda üzərində Qarabağ həqiqətlərini əks etdirən rəqəmsal plakatların olduğu xüsusi maşınlar gün ərzində New York şəhərinin mərkəzi küçələrini, meydanları dolaşacaq. Sakinləri Ermənistanın işğalçılıq siyasəti barədə məlumatlandıracaq.
Vətən müharibəsi iştirakçısı 1992-ci il təvəllüdlü İbrahimov Təbriz İsmail oğlundan artıq 150 gündən çoxdur ki, heç bir xəbər yoxdur. Ailəsi tərəfindən Yeni Avazkama verilən məlumata görə, sonuncu dəfə Təbriz sentyabrın 28-i xalası oğlu ilə əlaqə saxlayıb. Mina partlayışı nəticəsində ayağından yaralandığını və Ağdağ adlanan postdan aşağı dərənin dibinə düşdüyünü dedi. Dedi ki, bura neytral zonadır və yaxınlıqda erməni postu var. Düşməni asanlıqla həm görürəm, həm də eşidirəm. O dərədə tək olmadığını, həmin yerdə şəhid və yaralıların olduğunu dedi. Çox qan itirdiyinə görə halsızlaşdığını və neytral zonadan çıxmaq ümidinin olmadığını söylədi. Halallaşdı və qəfil əlaqə kəsildi. Yaxınları daha sonra onunla əlaqə qurmağa çalışsa da zənglərə cavab verməyib. Salyan rayonu Çadırlı kənd sakini İbrahimov Təbriz müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçudur və Murovdağ istiqamətində döyüşlərdə iştirak edib. Təbrizlə birgə döyüşən, onu sonuncu dəfə görənlərdən hər hansı bir məlumatı olanların ailəsi ilə əlaqə saxlaması xahiş olunur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Vətən Müharibəsinin qazisi İntiqam Əkbərovun da yüksək texnologiyalı protezlə təmin edilməsi işlərinə başlanıb. Qazimiz Zəngilan istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq sol ayağını və sağ qolunu itirib. Nazirlikdən Yeni Avazkama bildirilib ki, o, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Protez-Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzinə dəvət edilib. Burada müayinəsi aparılıb, müvafiq ölçülər götürülərək təlimatlar verilib. Protezləşməyə hazırlıq mərhələsi bitdikdən sonra o, yüksək texnologiyalı protezlə təmin olunacaq. Əkbərov Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxs kimi bu kateqoriyadan olan şəxslər üçün nəzərdə tutulmuş sosial təminat hüquqlarından, güzəşt və imtiyazlardan da yararlana biləcək. Tərtər rayon ərazisində yol qəzası baş verib. Reportun əldə etdiyi məlumata görə hadisə işğaldan azad edilmiş Suqovuşan-Talış yolunda qeydə alınıb. Belə ki, rayonun Talış kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Anar İsmayılov idarə etdiyi Opel markalı avtomobillə hərəkətdə olan zaman havanın qar və buzlu olması səbəbindən idarə etməni itirib və maşın yolun kənarına aşıb. Nəticədə Anar İsmayılov və onun sərnişinləri Ağa Bəyallı kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Orxan Ağayev, Canyataq kənd inzibati ərazi dairəsinin baş məsləhətçisi, baş mühasibi Nicat Quliyev, Çaylı kənd inzibati ərazi dairəsinin baş məsləhətçi, baş mühasibi Göyüş Muradov və Cahid Quliyev müxtəlif dərəcəli bədən xəsarəti alıblar. Həmin şəxslər Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır.